Hacı Məmmədov Daxili İşlər Nazirliyində çox mühüm bir post tuturdu. İstintak idarəsinin məncə müdürü idi, polkovnik idi. Təsəvvür edin ki, bizim müqəddəratımızı Əliyev hakimiyyəti bu insana, bu killerə tapşırmışdı. Onu da yada salım ki, bugün bir çoxlarının yerli yersiz tənqid obyektinə çevrilən Cəbhə Müsavat hakimiyyəti zamanı Hacı Məmmədov öz işindən uzaqlaşdırılmışdı. Onu yenidən vəzifəyə, kürsüyə Əliyev hakimiyyəti gətirmişdi və Hacı Məmmədov bu barədə məhkəmədə özü də qeyd etmişdi. Yəni, cəbhə hakimiyyətinin əleyhinə orada fikirlər səsləndirmişdi ki, məni işdən onlar çıxartmışdı. İndi təsəvvür edin ki, Hacı Məmmədov bizi cinayətkarlardan qoruyası bir idarəyə başçılıq edirdi. Bizim müqəddəratımız, Azərbaycandakı kriminal situasiya bu insana həval olunmuşdu. Amma günlərin bir günündə bəlli oldu ki, quzuları qurda tapşırıblar. Yəni, Ramil Usubovla hər gün salamlaşan, ona hesabat verən bu adam dövlətin ona verdiyi vəzifədən və tapşırıqdan istifadə edərək və tapşırıq əsasında çox sayda insanları qətlə yetirib, onların mülkiyyətinə əl qoyub, belə deyək, polis forması altında aşkar bir cinayətkar fəaliyyət göstərib, çox sayda insanlar öldürüb, onlara işgəncə verib və onların bir çox barəsində Hacı Məmmədov məhkəmədə də ağız dolusu danışdı və nəhayət məhkəmə prosesində, daha doğrusu istintak prosesində üzə çıxan bu şok faktlarla yanaşı, bu gün də hakimiyyətin onun yuxarı kürsüsündə oturan insanların sükutla qarşıladığı, amma azərbaycanlıların isə heç vaxt yadından çıxartmayacağı bir hadisə də baş verdi. Hadisə ondan ibarət idi ki, istintaqın gedişində vəkillər müəyyən etdi ki, Hacı Məmmədovun bir zamanlar münasibətdə olduğu Rəna Nəsibova adlı bir qadın Hacı Məmmədovun həbsindən 2 il əvvəl, yəni 2003-cü ildə onun cinayətləri barəsində Zakir Qaralovun idarəsinə, baş prokurorluğa rəsmi şikayət edib, Hacı Məmmədovun törətdiyi cinayətlərin bir çoxu ilə bağlı müfəssəl məlumatlar verib. Amma nə olmuşdu? O olmuşdu ki, Rəna Nəsibova bu şikayətindən az sonra Yasamal ərazisində ölü tapılmışdı. Məhkəmə ekspertizası onun ölümünün səbəbi kimi yüksək dozalı narkotikdən istifadə etdiyini bildirmişdi. Amma sonradan bizə məlum oldu ki, Rəna Nəsibovanın yaxından uzaqdan narkotika heç bir adiyyəti yoxdur. Sadəcə o, Daxili İşlər Nazirliyində kök salmış bu cinayətkar bandadan xəbərdar olduğuna görə aradan götürülmüşdür. Rəna Nəsibovanın şikayətinə vaxtında baxmadığına görə, bu hadisə onun həyatı bahasına başa gəldiyinə görə bugün Zakir Qaralov çox ağır bir məsuliyyət daşıyır. Eyni zamanda onun işçiləri Rüstəm Üsubov çox Azərbaycan xalqı qarşısında da, qanunlar qarşısında da böyük məsuliyyət daşıyır. Çünki bu insanlar bu və ya başqa şəkildə Hacı Məmmədovla əlaqəli olublar demək ki, onun cinayətinin, bu killer fəaliyyətinin örtbastır edilməsində maraqlı olublar, yaxud da ki, hakimiyyətin yüksək pilləsindən, İlham Əliyev səviyyəsində bunların fəaliyyətinin əlaqələndirilməsi ilə bağlı hər hansı bir göstəriş verilib ki, Rəna Nəsibovanın şikayəti vaxtında qiymətləndirilməyib. Bir daha xatırladım ki, Hacı Məmmədov Daxili İşlər Nazirliyində yüksək vəzifə tuturdu. Məlum olub ki, sonradan o vəzifədə olarkən çox sayda insanların qarət edilməsində, işgəncəyə məruz qalmasında, öldürülməsində rol olub və onun bu fəaliyyəti barəsində Bakı şəhər sakini Rəna Nəsibova, Zakir Qaralova, indi baş prokuror vəzifəsini icra edən şəxsə şikayət etmişdi, amma onun şikayətinə baxmaq yerinə həmin qadını öldürmüşlər. Bugünə qədər də Zakir Qaralov buna görə cavab verməyib, sağlıq olsun nə zamansa. Azərbaycanda hüquqi dövlət qurulanda, qanunlar işləyəndə bu cinayətə və başqa cinayətlərə görə Zakir Qaralov cavab verməli olacaq. Zakirlə bərabər bir çox adamlar.
Hacının müqəddəratı necə oldu, əziz izləyicilər? Dediyim kimi, keçən il dekabrda o çox ləyaqətsiz bir şəkildə özün asaraq müalicə müəssisəsində bu həyatdan keçdi. Biz bilmirik, indi o özün astırıldı, amma yəni insan sıradan bir insan, bir məxluq kimi öldü getdi, yiyə duran da olmadı ona. Bu, Əliyev rejiminə sədaqətlə xidmət etmiş, bir çox siyasi qətillərdə iştirakı olan Hacı Məmmədov idi. Bir çoxlarında şübhə yoxdur ki, Hacı Məmmədov Əliyev rejiminin yaratdığı bir killer dəstəsi idi. Onun vasitəsi ilə bir çox kriminal hadisələr törədilib. Sadəcə olaraq Hacı Məmmədov cızığından çıxıb, öz iştahı ona güc gəlib və o zaman Elmar Hüseynovun ölümü və bu ölümdən sonra ölkəyə gəlmiş Amerikanın, Türkiyənin kəşfiyyat orqanları bunun fəaliyyətini aşkar deyiblər. Artıq bu adam ifşa olunduğuna görə Əliyev bunu cəzalandırmaq qərarına gəlib. Hacı Məmmədovun məhkəməsində çox maraqlı hallar baş verdi. Hacı killerliyi ilə yanaşı çox kreativ bir adam idi. Maraqlı atmacaları, fikirləri olurdu. İstər hakimlərə qarşı, istər müstəntiqlərə, vəkillərə qarşı. Yəni, primitiv bir adam da öyrədi, insafımı deyək. Amma killer idi. Hacı o zaman dedi ki, mən hələ kiçik bir figuram. Əsl əcdahalar çöldədir. O zaman bəziləri buna şübhə ilə yanaşmışdı, amma Hacı Məmmədovdan sonra baş verən MTN rəzaləti və bu gündə hələ gizli qalan bir çox kriminal dəstələr Hacının haqlı olduğuna əsas verir və onların gün işinə çıxması Azərbaycanda baş tutacaq demokratik dəyişikliklərdən sonradır. Hər əli azərbaycanlılar bilməlidir ki, Azərbaycana güya sabitlik bəxş edən, Azərbaycana güya sabitlik adası, stabillik, dinc, əmin, amanlıq ölkəsi deyib qürurlanan Əliyevin dövründə Hacı Məmmədov kimi bir killer Daxili İşlər Nazirliyinin içərisindən çıxdı. Onunla birgə bir neçə Daxili İşlər Nazirliyinin əməkdaşları da məlum oldu ki, killer fəaliyyəti ilə məşğul olub, reketçiliyi ilə məşğul olub, insanları öldürüb, onlara işgəncə verib və bütün bunları dövlətin onlara verdiyi səlahiyyətlərlə, səlahiyyətləri aşaraq edib. Və daha bir nümunə Eldar Mahmudov nümunəsidir. Bu barədə danışıb vaxtınızı almağı lazım bilmirəm. Və Hacı Məmmədovun müqəddəratı, taliyi, sonluğu düşünürəm ki, bu rejimə kölə kimi xidmət edib, onun qulluğunda duran və qanunsuzluqlara yol verən insanlar üçün yaxşı bir ibrətdir. Əlbəttə ki, ibrət götürmək özü bir bacarıqdır, özü bir xoşbəxtlikdir. İbrətləri götürmək, qavramaq çox çətin məsələdir. Həzrət Əlinin belə bir fikri var, deyir, nə çox ibrət, nə az ibrət götürən. Amma düşünən insanlar üçün bu rejimə trolluq eləyən, bu rejimə qulluq eləyib, nökərli eləyib ləyaqətli insanları alçaldan, onlara qarşı səngər açan, onları şərləyən, həbsə atan insanlar bilməlidir ki, onların Hacı Məmmədovdan çox pulu olmayacaq, olmayıb, silahları olmayıb, nüfuz olmayıb, hətta savadı olmayacaq, yoxdur. Mən bir daha xatırladım ki, Hacı Məmmədov savadlı, kreativ bir adam idi. Müxtəlif kitablardan statlar deyirdi, filmlərdən statlar deyirdi. Özü də rəssam idi. Amma belə bir insan necə öldü? Öz doğmalarından uzaq, tamamilə atılmış bir vəziyyətdə əcəlin gəlməyini də gözləmədi. Özü cəza çəkmə müəssisəsində intihar edib öldü. Ölümdən sonraki işi artıq bizlik deyil. Hər halda biz Hacı Məmmədovu da tanıdıq. Hacı Məmmədovun sonluğunu da gördük və Hacı Məmmədovu biz bu rejimin yetirməsi sayırıq. Bir daha xatırladım ki, Hacı Məmmədovu işlədiyi vəzifədən cəbhə hakimiyyəti elə hakimiyyətinin ilk vaxtlarında uzaqlaşdırmışdı. Onu yenidən hakimiyyətə bunların ulu öndər adlandırdığı şəxs gətirdi.